Dey haber aldım bir gün Ali'den. Dedim Ali can, Ali can yan. Lap çetin musibetlerinden biri hansıdı? Kalem biri menedi. Koy yüreğim hali olsun. İkdat deyim, ben haber aldım Ali can. Lap o çetin musibetlerinden biri menedi. Ay kuyulara derdin diyen Ali. Biri menedi, koy yüreğim biraz boşalsın. Miqdadın cevabına bak. Ali belə cevap verdi Miqdada. Buyurdu Miqdad. Bir günü evdə təkidik, dilə tutdum Həsəni. Anası şəhidə olandan sonra ha, bir gün evdə təkidik, dilə tutdum Həsəni. Dedim, oğlum, bu vazihdir mənə ki, nənin əllərdə ölüb. O küçədə sən varudun. Mənə də görəm o zalim necə vurdu, nən ölüb. Amadəsiz. Qoy belə deyim, divanə qanı zəhra, hazırsız deyəm. Amma güzəş deyilin, üzr istəyəm amuzdan, bəxsus sən... Oğlu imamı zaman ağadan üzü istiyor. Belə baxdı baba, nə qəd nənəm sağdı, mənə icazə vermədi. Bu sirri sənə deyəm, indi ki nənəm gedib, sənin əmründə gərək yerə düşməyə. Baba, iltimas edə, o zalim qolların açdı. Nənəmə vırdı bir sili. Dedi Allah, üzüm yandı. Belə suzu qudaz olmaz. Oğlum, oğlum. Ali amma məni qoy deyərə, başladı ağlamağa. Həsən ağlay, Ali ağlay. Baba, sağ əl sili vırdı. Doğrudan bəqi halıdır bu. Bir də deyəcəyəm mənə. Sağal sili vura, sol yüz gövərdi, yıxıldı sağ yüzü, divar edərdi. Baba, silidən sonra nə aldı? Qoyanı deyim sənə baba. Allah mənəviyə rəhmət etsin, bu onundur. Gələ haqqı itməyə burada. Baba, sili tutdu nənəmi. Sili tutdu nənəmi. Cavanlar bağışlasınlar. Uşağın yanında nənəni Yahudi də vurmaz. Balaca uşağın yanında. Bura bax sən Allah, imam sənin əlləri yəsin. Baba, sili tutdu nənəmi. Sili tutdu nənəmi. İmam zaman köməli gələ ha. Sili tutdu nənəmi. Dəydi başı divara. Mən dedim öldü nənə.
zar eledi. Üzü üstünde yıkıldı yere biçare nene. Allah Allah. Üzü üstünde yıkıldı yere biçare nene. O zalim gitti dayanmadı. Kevaleni paraledi zebri yere. Çördüm bırak as. Bağırım çantan diyen mesem. Bırak as. Hasan ağa bela baktı. Ağa baktı gördü nene yıkılı bir yere. Ama göz aldı bakıyor onun yüzüne. Bırak as. Dedi bala korkun budi. Kismet buyumuş kuçede sili mene dersi. Korktum buna göre bak ediyorum ama sen yüzüne. Korktum o ağır elinden özün sana ders. Kör ne tavşırıyor imam sana, bura bak sen Allah. Kes söne be, koyma pozula hali imamin. Kes söne be, o halde deliydim içinden. Kes söne be, koyma pozula hali imamin. Nene ben neyim? Ah istedinem fizze yerin sal tezanam. Şanı bıra bilmem oğlum, yadında var oğlum, yadında var oğlum, geceler noha okuydum. Vay, yadında var oğlum, geceler noha okuydum. Bir köne elim değdi Hüseyin İmet okuydum. Doyunca dar
tanışıp gülmedim oğlum. Ben senle doyunca tanışıp gülmedim oğlum. Öldüm sana köyüne tokuya bilmedim oğlum. Öldüm sana köyüne tokuya bilmedim oğlum. Eyvay Allah acalar şimdi. Tamam ben bir yana bu bir yana. Bak evine bak kelami bak. Bala menden sonra senden sonra inşallah hatan öldü. Menden sonra senden sonra inşallah hatan öldü. Bir kelime denen kumfuz elinden.